Beynəlxalq nüvə razılaşmasının iflası və ABŞ-la gərginliklərin yerindən artması ilə bağlı kəskin tənqidlərə məruz qalan İran prezidenti Həsən Ruhani sərt xətt tərəfdarları və digər din xadimlərinin qəzəbi ilə qarşılaşır. Bu həftə İranın Xarici İşlər Naziri Cavad Zərif sosial mediada istefa verdiyini elan etsə də, Həsən Ruhani onun istefasını qəbul etməyib. Bu inkişaflar İranda İslam inqilabının 40 illiyinin tamam olduğu bir zaman baş verir. Bu məsələləri müzakirə etmək üçün İran üzrə təhlilçi və jurnalist Əhməd Haşimini proqrama dəvət etmişik. Çox təşəkkür edirik, Əhməd bəy. Bugün bizim proqramımıza gəldiyinizə görə mən elə ilk sualımı Cavad Zərifin istefası ilə başlamaq istəyirəm. Sosial mediada İran Xarici İşlər Naziri istefa verdiyini elan etdi, lakin bundan bir neçə gün sonra İran Prezidenti Həsən Ruhani onun istefasını qəbul etmədiyini bildirdi. Bu inkişaflar nədən xəbər verir? İran establishmentində nələr baş verir? Hər şeydən öncə mən bunu istəyirəm işarə eləyəm ki, bu istefa İki dənə ana səbəbi və nədəni var idi. Birincisi bu ki, İranın diplomasi sistemində ya da İranın Xarici İşlər Nazirliyində Mike Pompeo dediyi kimi Zərif sadəcə bir vitrindən ibarətdir və çox onun özünə görə yetkiləri və ixtiyaratları yoxdur. Niyə? Çünki biz bilirik ki, misal üçün Əli Əkbər Salihi nüvə proqramını götürür və o onunla vəzifələnibdir. Əli Əkbər vilayəti Rusiya ilə görüşmələri, İranın dini lideri Xameneyi və Rusiya arasında, Putin arasında işləri yürütür. Əli Şəmxani strategik və təhlükəsizlik məsələləri götürür və Qasım Süleymanı bütün Orta Şərq, Orta Doğu və özəlliklə Suriya məsələsini təqib eləyir və bu arada görürük ki, Zərifin heç önəmli bir rolu yoxdur. Və bu, təbii ki, Zərifi narahatçılığı üçün bir səbəb oldu. İkinci məsələ də budur ki, Zərif bir vəziyyətdə qərar tapıb ki, İranın politikalarını, İranın siyasətlərini tozih vermək, izah eləmək durumundadır və çoxlu zamanlar yalan və fərqli hilələrə təvəssül eləməyə məcbur olur. Neçə dənə örnək versəm və bu bahis olur ki, İranda sərt xətt və hardlinerlər və usulgərə adlanan qruplar onu xəyanətlə ittiham eləyələr və hətta onu beton altında dəfn eləməklə, gömməklə onu təhdid eləyələr. Bu neçə dənə misal vermək istəyirəm ki, məsələn, Zərifin durumunu, vəziyyətini daha çox anlamaq üçün. Zərif yurt dışına, yəni xaricə gəlirkən bu yalanlardan biri, məsələn, deyir, İran demokrasidir. İkincisi budur ki, məsələn, deyir ki, İranda bəhai olmaq suç deyil. Halbuki biz bilirik ki, İran nə demokrasidir, yəni gərçək anlamda nə də bəhailər İranda dərsə gedə bilir, universitə gedə bilir, nə iş tapa bilir, özəlliklə dövlət sektorunda. İranda bizim siyasi edamlarımız yoxdur, deyir. İranda kimsə siyasi görüşündən dolayı hapistə və zindanda deyil, deyir. İranda hicab və başörtüsü icbari deyil, deyir. İranda kimsə, İran hakimiyyətində bu son müsahibəsində demişdi ki, İsrail məhv olsun demir. Bunlar hamısı yalandır. Bir tərəfdən xaricə gəlirkən bir yalanları deyir ki, onları tocih və izahatında müşkilə bərxord edir. Bir tərəfdən içəriyə döndüyü zaman onu xəyanətlə müttəhəm edirlər, onu qərbə özünü şirinləşdirmək üçün bəzi rəftarlarda bulunduğu üçün onu tənqid edirlər. Və ona görə çox baskı və fişar altındaydı və bu Suriya olayı, yəni Suriyanın Bəşar Əsəd ora getməsi və bunun xəbərdar olmamağı bu əslində bir bəhanə idi ki, özünü və intiqadını göstərsin yönətiminə və ki, bunun orada şey olmamağı və bunun Xarici İşlər Naziri olmamağı gerçək anlamda bu onu göstərir. Və eyni zamanda Qərbdə Məhəmməd Cavad Zərifi çox zaman mötədil bir siyasətçi kimi tanıyırlar və təqdim edirlər və onun Qərb dəyərlərinə yaxın bir siyasətçi olduğunu deyirlər. Lakin tənqidçilər
Zərifin bütün fəaliyyəti dövründə İran establishmentini, Tehran rejimini dəstəklədiyini bildirirlər. Nə üçün o zaman Qərbdə Cavad Zərif belə bir siyasətçi kimi tanınır? Zərif İranın gülər üzüdür. İranın o bəşşaş və təbəssümlü diplomatıdır. Amma bunu bilməliyik ki, İranda yenə dediyim kimi gerçək anlamda Batı Avropa anlamında, Kuzey Amerika anlamında, Şimali Amerika anlamında demokrasi yoxdur. Təbii ki, seçkilər var, amma free and fair ya da azad və münsifanə bir şəkildə bu seçkilər aparılmır. Ona görə İranda demokrasi yoxdur və İranda son sözü dini lider Xameneyi söylədiyi üçün aslında bunu demək istəyirəm ki, Zərif onu moderate deyə bilərik, deyə bilərlər, onu bir miyanero ya adlana bilər. Amma gerçək budur ki, dini lider o son qərarları verir və dini lider bu sanksiyalardan dolayı təsmim qərar vermişdi ki, İran dünyaya biraz açıla və ona görə zəmin yaratdı, şəraiti fərahəm elədi ki, ruhani yönətimi və Zərif iqtidara gəlsin və onlar daha İranın o gülər yüzünü dünyaya göstərsinlər və bu baskılar biraz azalsın. Və bu demək deyildir ki, Zərif bir şeyə, bir dəyişikliklərə səbəb ola bilər ya İran dəyişməkdədir, o anlama gəlmir bunlar. Əhməd bəy, son zamanlar sərt xətt tərəfdarlarının, Həsən Ruhaninin istefası çağırışlarının gücləndiyinin şahidi oluruq. Həsən Ruhani istefaya göndərilə bilərmi? Yəni, hakimiyyətdən gedə bilərmi? Və bunun İran üçün hansı nəticələri ola bilər? Bu çox mühtəməl deyildir. Əlbəttə, bunu daha öncə sabıqəsi var. Bəni Sədr başqaları az çox ittifaq düşübdür. Amma İran bu bugünkü şərtlərdə daha ayrı öncəlikləri və oləviyyətləri var və o öncəliyi bu deyil ki, Ruhanini iqtidardan götürsünlər. Biz bilirik ki, İran yönətimi çox baskı altındadır sanksiyalardan dolayı və birinci öncəlik budur ki, yenə dediyim kimi bu sözdə ılımlı ya miyanero kəsim, yəni ruhani və zərif öncülüyü ilə, liderliyi ilə dünyaya bunu göstərsinlər ki, İran açıqdır, İran yeniliklərə, dünyaya, demokrasiyaya, dünyanın bir parçası olmaq istəyir. Belə bir alqını dünyaya verməyə çalışırlar. Və birinci öncəlik budur ki, misal üçün Rusiya, Çin və özəlliklə Avropa Birliyi ilə bunlar anlaşa bilsin, Amerika öndəliğində gedən bu sanksiyalara qarşı özəlliklə bu yeni mekanizmalar var ki, Avropa tərifləyir, İran başara bilsin ki, mali işləmləri görsün. O, İranın birinci öncəlikləridir. Ruhanini iqtidardan götürmək və bir başqasını gətirmək öncəlik deyil bu aşamada, bu vəziyyətdə. Hazırda bütün bu inkişafların, bütün bu hadisələrin İranda yaşayan azərbaycanlılar üçün hansı təsirləri ola bilər? İranda biz bilirik ki, İran yönətimi bir baskıcı bir rejimdir və İranda azadlıq yoxdur və bu azadlığın olmaması qeyri-fars etnikləri və millətləri daha çox baskı altına soxur və özəlliklə də azərbaycanlılar bu arada biz bilirik ki, məsələn, ana dili ilə əlaqəli bir çox ilkəl və bəsit bir insan haqqıdır. Amma bu İranda buna qarşı çıxılır və türkçə eğitimə, Azərbaycan türkçəsinə izin verilmir. Və biz bilirik ki, əgər bu iqtidar, bu yönətim bu tələblərə, bu demokratik istəklərə qarşıdırsa, müxalifətdə olan, opozisiyonda olan iki dənə öndə gələn qrup var. Biri Mücahidin Xəlq, o birisi şahçılar və səltənət tələblər. Və təəssüflər olsun ki, onlar daha sərt baxırlar azərbaycanlıların istəklərinə, tələblərinə və onlar daha çox antidemokratik tavırlar ortaya qoyublar.
bu opozisyon. Ona görə azərbaycanlılar çox qarışmış bir vəziyyətdədirlər. Təbii ki, bu yönətimdən razı deyirlər, şad deyirlər, məmnun deyirlər. Bir tərəfdən də opozisiyona baxınca daha çox qayğılanırlar, rahatsız olurlar. Dediyim kimi, opozisyon onlar demokrasi və insan haqları açısından onlar daha çox geri düşünür, daha çox təhlükəlidir İran azınlıqları üçün və özəlliklə azərbaycanlılar üçün və bu onlar üçün vəziyyəti, yəni necə bir tavır ortaya qoymalarını daha çətinləşdirir. Fərqli, demokratik və bütün etnik azlıqların hüquqlarını tanıyan bir müxalif qüvvənin meydana çıxması mümkündürmü o zaman? Təəssüflər olsun, bu şəraitdə yox, mən görmürəm. Təbii ki, şəxslər və qruplar var ki, etnikləri də dəstəkləyir, fərqli millətlərinin haqlarını da dəstəkləyir. Amma dediyim kimi, öndə gələn, yəni əsas iki dənə iki opozisyon qrup var. Bu hər ikisi də biri aşırı sağçı, biri aşırı solçu, aşırı sağçı səltənət tərəflər, şahçılar, aşırı solçu mücahidini xalq, İslamçı və marksist ideolojiyə sahib olan bir qrup. Bunlar agendalarında, bunlar programlarında heç bir yer ayırmayıblar özəlliklə azərbaycanlılar üçün və Azərbaycan məsələsini, türk dilini bir təhlükə olaraq görürlər. Bir insan haqqı olaraq, bir demokrasinin gərəyi olaraq görmürlər, təəssüflər olsun. Əhməd bəy, və mənim son sualım da bununla bağlıdır ki, fevral ayında bir müddət öncə İranda İslam inqilabının 40 illiyi qeyd edildi. Bu 40 illik təcrübə azərbaycanlılar üçün nə demək oldu? Bu 40 illik təcrübə azərbaycanlılar üçün yaxşı bir təcrübə olmadı. Azərbaycanlılar təəssüflər olsun ki, biraz şiə ağırlıqlı olduqları üçün, yəni şiə İslam'a çox önəm verdikləri üçün İslami inqilabı çox yanında oldular, dəstəklədilər, yardımcı oldular və onun bir parçası idilər, onun bir bölümü idilər. Amma getdikcə ondan uzaqlaşdılar və bu çox sevindirici bir durumdur ki, yeni Azərbaycan hərəkatı, yəni bu son 20-30 ildə bir sekülər bir hərəkatdır, bir şiəçiliğə və dinə və inanca dayalı bir hərəkat deyildir. Amma o zaman elə deyildir, o zaman azərbaycanlılar da qatıldılar şiəçiliğə, şiəçilik çərçivəsində İran inqilabına. Amma indi təbii ki, böyük bir kəsim ondan xoşnut deyil, xoşhal deyil və öz həqlərini, öz tələblərini sekular bir çərçivədə təqib eləyirlər və şiəçilik ya hər türlü dincilik çox böyük bir rol oynamır yeni Azərbaycan hərəkatında. Əhməd bəy, çox təşəkkür edirəm müsahibəyə görə. Mən də təşəkkür edirəm.